Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin eminatlarım bizi izlediğiniz için. Son günler Manaf Ağayevin video görüntülərinin çekilmesi ve yayılmaması ile bağlı mesele gündemi zəbd edib. Mesele ile bağlı Daxili İşler Nazirliyinin şöbə rəisi Elşad Hacıyev Bakı TV'de yayımlanan üzbəüz verilişinin növbəti buraxılışında məsələyə aydınlıq gətirib. Manaf Ağayev bildirdi ki, mənim hansısa formada bu əməlimdən peşmanam. Bunu məhkəmədə də bildirdi. Video görüntülərinin çəkilməsində və sosial şəbəkələrdə yayılmasında maraqlı olmadı. Dedi ki, mənim səhvimi artıq bütün cəmiyyət görüb. Xahiş etdi ki, əlavə video görüntüləri çəkilməsin. Ailə üzvləri də bildirdi ki, buna zəruriyyət yoxdur. Biz də Azərbaycan Respublikası vətəndaşı kimi Manaf Ağayevi hansısa formada məcbur edə bilmərik. Çünki bu məcburiyyət nə bizə lazımdır, nə də cəmiyyətə. Bununla bağlı hansısa qınanma ola bilər, deyə qurum rəsmisi bildirib.